Sərtləşdirilmiş karantin şərtlərinə görə açıq havada da maska taxmaq məcburidir. Artıq bir neçə gündür bu qaydalar tətbiq edilir. Əsasən şəhərin mərkəz hissəsində maskasız şəxslər azlıq təşkil etsə də, hələ də maskanı formal olaraq istifadə edənlər az deyil. Qayda pozuntusuna yol verənlər arasında müxtəlif yaş qruplarından olan insanlar var. Bundan əlavə, əhali arasında açıq havada maska taxmaqla bağlı əlavə suallar yaranır. Bir çoxları düşünür ki, açıq havada yalnız kütləvi yerlərdə maska taxmaq olar. Daxili İşlər Nazirliyinin əməkdaşı Elşad Hacıyev bu mövzuya aydınlıq gətirərək bildirdi ki, bir və ya bir neçə şəxsin hərəkət etdiyi yer ictimai yer hesab olunduğuna görə həmin yerlər də həmin qərarın təsir dairəsinə daxildir. Deməli, hər bir şəxs evdən çıxdıqda tibbi maskalardan istifadə etməsi məcburi xarakter daşıyır. Və bu qaydaların təmin olunması üçün Respublika ərazisində polis və daxili qoşunların hərbi qulluqçuları gücləndirilmiş qaydada nəzarət profilaktik tədbirləri həyata keçirir. Qaydalara əməl olunması ilə bağlı hər yerdə iş təşkil olunub, icraya yönəldilib. Fiziki şəxslər qanunun pozuntusuna görə sanitar epidemioloji normaları pozulmasına görə 100 manat, vəzifəli şəxslər 200 manat, hüquqi şəxslər 400 manat miqdarında cərimə olunurlar. Avtomobillərdə maskalardan istifadəyə gəlincə isə ailə üzvləri xaric digər şəxslər mütləq maska taxmalıdır. Əks təqdirdə bu zamanda cərimələrin tətbiq edilməsi qaçılmazdır. Sürücü tək olarsa maskadan istifadə etməyə bilər, ancaq yanında digər şəxslər varsa maskadan istifadə edilməlidir. Bu qanun pozuntusu olmaqla yanaşı, eləcə də sağlamlıq üçün risk daşıyır. Və ailə üzvləri istisnalıq təşkil edir ki, burada maskadan ailə üzvləri bir yerdə olarsa istifadə etməyə bilərlər nəqliyyatda və bu da nəzərə alınmalıdır. Qeyd edək ki, COVID-19 virusunun ikinci dalğası sürətlə yayıldığından artıq bir çox ölkələrdə məhdudiyyətlər yenidən qüvvəyə minib. Bugünə qədər dünyada 58,7 milyon insan bu virusa yoluxub. Onlardan 37,5 milyonu sağalsa da 1,39 milyon insan virusa məğlub olaraq vəfat edib.